19-cu Kazan Beynəlxalq Müsəlman Filmləri Festivalı çərçivəsində Azərbaycan xalqının ümummilli lideri, müstəqil Azərbaycan dövlətinin qurucusu, görkəmli dövlət xadimi Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş fotosərgi açılıb. Bundan əlavə Mir kinoteatrında CBC telekanalının istehsalı olan Heydər Əliyev Əfsanə İnsan adlı sənədli filmi festivalın xüsusi tədbiri kimi nümayiş etdirilib. Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş festivalın xüsusi tədbirinin açılışında festivalın icraçı direktoru, Tatar Kinanın rəhbəri Milya Uşa Aytuqanova, Kinofestivalın münsiflər heyətinin üzvü, Azərbaycanlı rejissor və prodüser Fariz Əhmədov, Tatarstan-Azərbaycan Milli Mədəni Müxtariyyətinin Regional İctimai Təşkilatının sədri Bəhram Mustafayev və digər rəsmi şəxslər iştirak ediblər. Ulu Öndərin 100 illik yubileyi təkcə Azərbaycanda deyil, ölkə hüdudlarından kənarda da qeyd edilir. Azərbaycan Film Kinostudiyası Kazan Film Festivalının rəhbərliyinə də Heydər Əliyevin 100 illik yubileyinə həsr olmuş tədbirlərin təşkili təklifi ilə müraciət edib. Tatar Kinanın rəhbəri Milya Uşa Aytuqanova təkliflə əlaqədar fikirlərini səsləndirib. Festival çərçivəsində filmin nümayişinə və fotosərgi təşkil etməyə məmnuniyyətlə razılaşdıq. Rusiya ilə Azərbaycan arasında ənənəvi olaraq isti münasibətlər inkişaf edib. Bunda isə Heydər Əliyevin böyük rolu olub. Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş tədbirlər sentyabrın 5-dən 9-una dək keçiriləcək Kazan Film Festivalının ilk tədbirinə çevrildi. Mir kinoteatrında tematik fotosərgi və filmin nümayişini təşkil etməyimiz böyük şərəfdir. Üstəlik Tatarstanda 20 minə yaxın Azərbaycanlı yaşayır, deyə Milya Uşa Aytuqanova bildirib. Fotosərgidə tanınmış mədəniyyət xadimləri, eləcə də siyasətçilərlə görüşlərdən arxiv fotolar təqdim olunur.